Salam, əsgər verilişinə baxırsınız. Bu dəfəki verilişimizi biz sizə tam fərqli formada təqdim edəcəyik. Belə ki, bugün siz əsgər və zabitlərlə deyil, Azərbaycanda bir sıra uğurlu əməliyyatlar aparan ANAMA təşkilatı ilə tanış olacaqsınız. Dünyanın bir çox bölgələrində müharibələr gedir. Azərbaycanda müharibə rejimində olan və adda atəşkəs dövrü yaşayan ölkələrdən biridir. Müharibələr zamanı canlı qüvvə və texnikaları üz-üzə toqquşma olmadan belə məhv etmək mümkündür. Mina və iri çaplı silahlarla. Bəzənsə həmin silahlar müharibədən sonra da fəsadlara yol açır. Bütün bunların aradan qaldırılması üçün dünyada partlamamış hərbi sursatları zərərsizləşdirən qurumlar mövcuddur. Bugünkü verilişimizin qəhrəmanları da dünya çapında tanınan Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentlikdir, yəni ANAMA. Müharibə bitmiş ərazilərdə çox zaman partlamayan hərbi sursatlara və minalara rast gəlinir. Azərbaycan mütəmadi olaraq ermənilər tərəfindən təcavüzlərə məruz qalıb. Ərazilərimiz müxtəlif iri çaplı silahlardan atəşə tutulub. Sovet ordusu Azərbaycan ərazilərini tərk etdikdən sonra hərbi hissə və poligonların ərazilərində partlamamış hərbi sursatlara rast gəlinir. Həmçinin bitməmiş Qarabağ müharibəsi dövründə də düşmənlərimiz bəzi torpaqlarımıza piyada və tank əleyhinə minalar yerləşdirib. Bu isə cəbhə bölgəsində yaşayan dinc Azərbaycan əhalisi üçün fəsadlar törətməkdədir. Belə təhlükələrin qarşısını almaq üçün 1998-ci ildə Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentlik yarandı. 2000-ci ildən həmin agentlik Respublika ərazisində əməliyyatlara başladı. ANAMA-nın əsas məqsədi humanitar mina təmizləmə əməliyyatları aparmaqdan ibarətdir. Humanitar mina təmizləmə əməliyyatı dedikdə, müharibədən zərər çəkmiş torpaqlara insanların geri qayıdışını, təhlükəsiz yaşayışını təmin etmək üçün həmin ərazilərin mina və partlamamış hərbi sursatlardan təmizlənməsi başa düşülür. ANAMA bir çox bununla paralel olaraq nəinki bu ərazilərdə mina və hərbi sursatların təmizlənməsi həmçinin həmin bölgələrdə yaşayan sakinlərin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə mütəmadi olaraq mina xəbərdarlığı təlimlərini həyata keçirir. Mina xəbərdarlığı proqramları üzrə yerli əhali ilə görüşlər keçirilir və onların hər hansı bir təhlükəli mina və hərbi sursata rast gəldiyi zaman onlara toxunulmaması və müvafiq yerli polis orqanlarına, bələdiyyələrə, icra strukturlarına xəbər verilməsini tövsiyə edirik. Və bunun nəticəsi olaraq müharibədən sonraki illərə nisbətən getdikcə bu ərazilərdə belə mina və partlamamış hərbi sursatların fəsadları demək olar ki, çox böyük bir effekt verərək azalmışdır. ANAMA yarandığı gündən BMT-nin inkişaf proqramı ilə əməkdaşlıq etməkdədir. Bu əməkdaşlıq da öz növbəsində xarici donorların ölkəmizə cəlb olunmasında böyük rol oynayır. Əvvəllər ANAMA əməkdaşları bir sıra xarici ölkələrin təcrübələrindən bəhrələnsələr də, sonralar həmin təcrübələr inkişaf etdirilərək milliləşdirilib. Hətta bəzi xarici ölkələr ANAMA-nın keçdiyi təlimlərdən bəhrələnərək öz ərazilərində mina təmizləmə əməliyyatları həyata keçirirlər. ANAMA-da yeni işə başlayan əməkdaşlar üçün və digər ölkələrin müvafiq qurumlarının işçilərinin təcrübələrini artırmaq məqsədi ilə respublikamızda beynəlxalq təlim mərkəzləri fəaliyyət göstərir.
Bu təlim mərkəzlərində məkdaşların yaşayışı və təlimləri üçün bütün müasir standartlara cavab verən şərait yaradılıb. Əməkdaşlar gündə 3 dəfə yeməklə təmin edilir. Həmçinin təlim iştirakçılarının istirahəti üçün də şərait yaradılıb. Bugünkü mövzumuz mina xəbərdarlığına bağlıdır. Bildiyimiz kimi yağışlı havalarda, palçıqlı havalarda biz sahələrdə əməliyyat apara bilmədiyimiz üçün təlimlərə cəlb olunub. Bugünkü təlimimizdə mina xəbərdarlığı, əhali arasında maarifləndirmədir. Bugünkü mövzumuz yəni yerlərdə, kəndlərdə insanlarla, yerli insanlarla görüşmək və onlarla mina xəbərdarlığı barəsində maarifləndirmə aparmaq. Yəni ki, ərazidə tapılan sursatlar və digər hərbiyə aid olan nə varsa onları məlumatlandırmaq ki, əhali və tələbələr yəni tapılan hər hansı bir sursatın və yaxud partlayıcı maddənin qutalamadan, yəni onu gördükdə dərhal bizim qanun xətlərimizə zəng eləsinlər və məlumatlandırsa, öz müəllimlərin, yerli icra orqanları məlumatlandırsınlar. Bugün bizim təlimimiz bununla bağlıdır. Yağmurlu hava şəraitində təbii ki, təhlükəli ərazilərdə iş aparmaq mümkünsüz olur. Ona görə də həmin müddət ana əməkdaşları üçün müxtəlif təlimlər keçirilməklə dəyərləndirilir. Bura isə Anama Təlim Mərkəzinin sinif otaqlarıdır. Gördüyünüz kimi hava şəraiti soyuq oldu, balçıq oldu. Burada əməkdaşlara minalar üzrə müxtəlif təlimlər keçirilir. Digər bir otaqda isə, gördüyünüz bu otaqda isə Anamada fəaliyyət göstərən itlərin kinologiya dərsləri keçirilir bu otaqda. Sinif otaqları ilə yanaşı, praktiki olaraq çöl şəraitində də keçirilir. Hal-hazırki dövrdə biz minalarla çirklənmiş bir ərazidə iş göstərəcəyik sizə. Sadəcə olaraq mövsümlə əlaqədar, yağışla əlaqədar olaraq biz mina sahəsində işləyə bilmirik. Öz təlim yerimizdə bunu sizə sahədə işlədiyimiz formada göstərib izah eləyəcəyik. Bu gördüyümüz ərazi, xət bizim mina axtaranların mina təmizləmə sahəsində sahənin içərisində açılmış 2 metrəli xətdir. Bu xəttin vasitəsilə mina axtaranlar təhlükəsizlik məsafəsinə uyğun olaraq düzülür və mina axtarma ardıcıllığını aparır. Gördüyümüz bu mina axtaran fərdi şəkildə, tək şəkildə öz işini aparır. Sahədə mina axtarmanın necə elədiyin bizə göstərir əyni şəkildə. Demək, hər bir fərdi mina axtaranın bir mina axtaran detektoru, aparatı, zirehli geyimi və onun ərazidə istifadə elədiyi taxta rəngli payalar onun alət avadanlığının bir tərkib hissəsidir. Və 1 metr enində hər iki başı 10 santı qızaldırılmış, qırmızı boya kraskalanmış taxta xat keşi var. Bu da bizim gedəndə 1 metrdən artıq yerindən çıxmamaq üçün nəzərdə tutulubdur ki, mina axtaran ilkin mərhələdə 1 metr enində gedir. Bu işi, bu prinsipi aparmaq üçün mina axtaranın müxtəlif alət və avadanlıqları var. İndi mən sizi ondan tanış eləyəcəm. Demək, bizim mina axtaranın minanı axtarıb, mina axtaran aparatla tapıb onu təyin etdikdən sonra sahədə işlətdiyimiz müxtəlif avadanlıqlar var. Mən onların bir-bir barəsində sizə məlumat verəcəm. Bu çəkicdir, hansı ki bizim istifadə elədiyimiz taxta payları yerə çalmaq üçün, istifadə eləmək üçündür. Bağ qayçısıdır, bu sahənin olan ot örtüklərin kolları təmizləmək üçündür. Bu böyük qayçıdır, bu da bunun gücü çatmadığı kolları kəsmək üçündür. Dəmir kəsən kəlbətindir. Mina axtaranın şupudur. Bundan həmin mina axtaran detektor minanı tapıb, hər hansısa bir siqnalı tapıb yerini təyin etdikdən sonra bu minanı bu şup vasitəsilə şupluyuruq.
küplük ve onun enin, boyun, derinliğin ölçüsünü təyin edə bilirik. Bu böyük lapatqamızdır. Bununla bərk yerlərdə, daha iti, işi surətli vaxtlarda istifadə edirik. Bu kiçik lapatqadır, beldir. Bu da bizim tələ məftilini hiss edən bir alətdir. Ki bu tələ məftili ilə olan minaların ot kol içərisində olduğu, gizləndiyi vaxtda biz bu alətlə onu tapıb aşkara çıxarda bilirik. Və burada şotka var, adi bir şotkadır. Bu da mina axtaran minanı tapıb aşkar elədikdən sonra onun xəfifcəsinə üstünün tozunu təmizləyirik. O minanın hansı belə model, nömrəsi necə olduğunu təyin eləmək üçün bu şotkadan istifadə edirik. Bir də bizdə bizim əlimizin altında bir üzü ağ, bir üzü qırmızı bir işarəmiz var. Bu mina axtaran ilkin mərhələdə gələn siqnala bunun ağ üzü üstə qoyur. Onun istiqamətini bilmək üçün. Mina tapılandan sonra, minanın dəqiqləşdiyini görəndən sonra bunu çörür qırmızı üzünə. Ki bu həqiqətən minadır və istiqamət də ona tərəf. Bu gələn həm qonaq, həm də öz rəhbərinə ki məlumat verəcək, o dəqiq bilinir ki, buradan mina aşkar olunub və bu mina işarəsi də onu təhlükəni bəri başdan göstərmək üçün nəzərdə tutulmuşdur. Bina isə, gördüyünüz bu otaqlar isə Anamanın mərkəz ofisidir. Anamada bax, bu otağa ilkin məlumatlar daxil olur və bütün əməliyyatlar bu otaqdan idarə olunur. Hər hansı əməliyyatın həyata keçirilməsinə gəldikdə isə bölgələrdə yerləşən qərargahlara bu barədə tapşırıq baş ofisdən gəlir. Əlbəttə, paytaxtda yerləşən baş ofisə məlumatlar ilk öncə elə bölgələrdən daxil olur. Belə ki, partlamamış silah sursatlar barədə bütün məlumatlar baş ofisdə yerləşən informasiya şöbəsinə ötürülür. Bu şöbədə biz nə işlər görürük? Şübhəli ərazi ya da təhlükəli ərazinin barədə gələn məlumat xüsusi proqrama daxil olunur burada. Bundan sonra analiz eləyib biz nəticə çıxardırıq və əməliyyat işçilərimizə tapşırıq. Əməliyyat departamentdən gedir ki, filan rayonda plan kəndində gedib həmin ərazini yoxlamaq lazımdır. Bundan barədə deməli iş görən əməliyyat işi aparandan sonra bizim şöbəyə xüsusi hesabatlar daxil olur. Biz onu yenə də sistemə, xüsusi proqrama daxil edirik və coğrafik proqramları istifadə edərkən biz bu məlumatı xəritələrin üstündə də görə bilərik ki, bu dəqiq yerdən, həqiqətən bu ərazi harda yerləşir. İndi mən sizə bir nümunə göstərərəm ki, bu xəritələr burada hazırlanıb sonra biz onları nətər çap edirik. Danışdığım kimi deməli xəritələr belə çap olunur. İndi bu nümunə kimi biz Bakının hər bir hissənin xəritəsini çap elədik. Amma əməliyyat xəritəsi demək olar ki, eyni şəkildə çıxır. Tutalım ki, əgər bu ərazidə bir mina sahəsi varsa ya da döyüş sahəsi varsa, deməli bizim işimiz geodeziya üzrə mütəxəssis əməliyyat departamentində bir yerdə sahəyə baş çəkirlər və onlarla birgə deməli hansı isə bir ərazinin perimetr nöqtələri götürürlər. Gəlin də bu bizim sistemə daxil olunur. Həmin sursatların partladılması əməliyyatlarının həyata keçirilməsi isə ofisin əməliyyat şöbəsindən idarə edilir. Demək olar ki, əməliyyatlarımız Anama 5 qərargahından idarə olunur və əməliyyatların planlaşdırılması ilk öncə buradan gedir və bu planlaşmanın əsasını təşkil edən nədir? Birincisi olaraq biz dövlət sifarişi alırıq və dövlət sifarişində biz yerli
təmizlənmiş ərazilərə dair olan ərazilərə biz artıq bu tapşırıq vərəqələri ilə tapşırıq əmrləri verilir. Hansı sahələrdə işlərin görülməsi bizim regionda aparılan əməliyyat heyətinə çatdırılır, əməliyyat rəhbərlərinə çatdırılır və bunun müqabilində bu əməliyyatlar orada idarə olunur. Və bu əməliyyatların gedişatı barədə olan məlumatlar artıq isə bu əməliyyat tapşırıqları bu gördüyünüz fayllarda fayllaşdırılır. Və mən sizə izah etmək istəyirəm ki, Anamanın əsas əməliyyatları gedən bölgə Anamanın baş qərargahı Bakıda yerləşir və biz bütün mina təmizləmə əməliyyatlarını cəbhə boyu ərazilərdən, Füzuli rayonu ərazisindən, Horadizdən başlayaraq artıq biz gəlir Ağcabədi Ağdam regionunu əhatə edir, Tərtər regionunu əhatə edir, bizim ikinci böyük bazamız Göygöldə yerləşir, Göygöl bazasındadır. Yəni Xocavənd rayonu, Tərtər, Ağdam, Xocavənd rayonu, Füzuli, Tərtər, Ağdam, Xocavənd və buradan biz gəlirik, qeyd elədiyim kimi, keçmiş Sovetlər ordusuna məxsus olan Akistafar rayonu Salaoğlu kəndi arasında yerləşən böyük ambar və Ceyrançol, keçmiş general poligonu deyilən Ceyrançol ərazisində əməliyyatlar davam etdirir. Qeyd etmək istəyirəm ki, bu ərazidəki aparılan əməliyyatlar Azərbaycan Respublikası ilə NATO-nun birgə əməkdaşlığı nəticəsində həyata keçirilir. Və ümumiyyətlə, gördüyünüz kimi, işğaldan azad olmuş ərazilərdə artıq Anamanın əməkdaşları tərəfindən bu ərazilər mina və hərbi susatlardan təmizlənərək yerli sakinlərin istifadəsinə verilir. Anamanın əməkdaşları gördüyünüz kimi hər hansı bir partlayıcı maddəni tapdıqda onları belə təhlükəsiz əraziyə gətirir. Daha sonra isə hər bir şəxs gördüyünüz kimi təhlükəsiz qaydalarına uyğun olaraq təhlükəsizlik geyimlərini giyinir. Daha sonra isə ərazidə müəyyən işləri apardıqdan sonra partlayışa həyata keçirir. Tapılan partlamamış silah sursatlar əməkdaşlar tərəfindən təhlükəsizlik qaydalarına uyğun şəkildə xüsusi əraziyə gətirilir. Burada həmin sursatlar öncədən qazılmış xəndəklərə qoyulur. Hazırda biz Cəpəyanı bölgədəyik. Burada Anamanın əməkdaşları ərazinin hər qarışını addım-addım gəzərək partlayıcı maddələri axtarır və aşkarlayır. Aşkarladıqda isə gördüyünüz kimi belə bir ərazi, boşluq ərazilərə gətirir və burada onları zərərsizləşdirir. İndi isə biz durduğumuz ərazidə 2 ədəd partlamamış sursat tapılıb. Bunlardan biri tanka lehinə mina, digəri isə PG-9 markalı partlayıcı maddədir. Bir neçə dəqiqədən sonra bu ərazidə partlayış baş verəcək və bu partlamamış sursatlar zərərsizləşdiriləcək. Gördüyünüz kimi bu insanların hər saniyəsi təhlükə ilə üz-üzədir. Gördüyü, bax, biz burada çəkiliş edirik, düzdür. Ancaq bu insanlar hər hansısa bir təhlükəsiz bir iş görsələr, ani bir saniyədə onların həyatlarına mərhum ola bilərlər. Bax, hal-hazırda da Anamanın əməkdaşı bu işlə məşğuldur. Xoşdikən mən olduğum ərazi təmiz. Xoşdikən mən olduğum ərazi təmiz. Xoşdikən mən olduğum ərazi təmiz. Aydındır, bir dəqiqə ərzində partlayış həyata keçiriləcək, əraziyə heç kim buraxmayın. Partlayış baş verdikdən sonra əməkdaşlar dərhal partlayış baş vermiş əraziyə gəlir və sursatların partlayıb-partlamamasını yoxlayır. Yəni tam əmin olduqdan sonra isə ərazini tərk edirlər. Gördüyünüz kimi isə ərazidə partlayış baş verdikdən sonra bax belə həmin sursatların mərmi qırıqları qalır. Bax bunlar isə Anamanın əməkdaşları
mülki vətəndaşlara bildirmək istəyir ki, hər hansısa bax belə bir sursat gördükdə dərhal onlara xəbər versinlər. Əks halda hər hansısa bir xəta baş verə bilər. Bax belə bir mərmələr isə kimlərinsə canını ala bilər. Təbii ki, mina və partlamamış sursatların tapılması istiqamətində insan resursları ilə yanaşı itlərdən və robot texnikalardan da istifadə olunur. Bunun üçün Anamanın tərkibində xüsusi itlər yetişdirilir. Bura isə Anamada kinologiya mərkəzidir. Yəni, ilkin olaraq itlər burada seleksiya olunur və burada təlim keçirilir. Bu haqda isə bizə buranın əməkdaşı özü məlumat verəcək. Bildiyiniz kimi Anamada mina axtaran itlər var. Mina axtaran itlər hal-hazırda bizim Göygöl regional bazada seleksiya qrupu yaradılıbdır Anama tərəfindən. Orada damazlıq itlər var. Həmin itlərin orada balaladırıq. Orada 6 ayına qədər küçüklər orada xidmət olunur. Ondan sonra burada bura həmin küçüklər üçün ilkin təlim ərazisidir. Bu ilkin təlim ərazisi nədir? Burada küçüklərə ilkin hər hansı bir partlamamış hərbi sursatların, minaların burada onların aşkar olunması üçün təlimlər keçirilir, treninglər keçirilir. Burada təlimatçılar hər gün müntəzəm şəkildə təlimlərə cəlb olunur. Burada həm zimni trenik ərazimiz var, həm letni trenik ərazimiz var. Burada 6 ayından 10 ayına qədər həmin küçüklər təlim görür. Bundan sonra bizim burğa böyük təlim ərazimiz var. Həmin təlim ərazisinə təhvil verilikdir. Orada da 3 ay, 4 ay təlimlərdən sonra real akreditasiya olunur və real minalı sahələrə cəlb olunur. Ərazilər var ki, burada minaları, hər hansı partlamamış sursatı əllə təmizləmək qeyri-mümkündür. Bunun üçün də gördüyünüz kimi Anamanın əməkdaşları burada texniki vasitələrdən istifadə edir. Yəni, texniki vasitələr necə də uzaqdan idarə olunan texniki vasitələrdir. Hal-hazırda gördüyünüz kimi bunun üzərində də təlimlər keçirilənir. Təhlükəli ərazilərin təmizlənməsində istifadə edilən robot texnikalar uzaqdan idarə olunur. Bununla da canlı qüvvə itkisinin qarşısı bilavasitə alınır. Mina təmizləmə qrupu 2004-cü ildə yaradılıbdır. Bir ədəd Bazena 4 mina təmizləyən maşının gəlməyi ilə. Hal-hazırda 6 ədəd mina təmizləyən maşın var və bir ədəd Yodibot markalı Amerika Birləşmiş Ştatlarının istehsalı robot var ki, bu mina təmizləyən maşınlarla ərazilərin, təhlükəli ərazilərinin tez bir zamanda qısaldılmasında, riskin azaldılmasında mina təmizləmə əməliyyatlarına çox böyük dəstək verir. Humanitar mina təmizləmə aləmində ən çox tanınan təşkilat Cenevrə Humanitar Mina Təmizləmə Mərkəzidir. Fəaliyyətinin ilk günlərindən Anama həmin mərkəzlə əməkdaşlıq edir. Belə əməkdaşlıqların bəhrəsi olaraq Anama artıq dünyada müstəqil mina təmizləmə mərkəzi kimi ön sıralarda dayanır. Həmçinin Anama uğurları ilə müxtəlif beynəlxalq sərgilərdə də iştirak edir. Qeyd
Qeyd edək ki, Anama fəaliyyətə başladığı gündən bəri Respublika ərazisinin 393.832.826 kvadratmetr ərazisini təmizləyib və 754.000 ədəd mina və partlamamış hərbi sursat zərərsizləşdirib. Biz də öz növbəmizdə artıq dünyada məşhurlaşmış Anamaya işlərində uğurlar arzulayır və dünya çapında birinci olmağı diləyirik.